Qaranlıqdan gözlərim qamaşanda işıq dadıma çatdı. Hər şeyin yaxşı olacağına inandım. Həyatımdakı boşluğu dadlı duzlu göz yaşım doldurdu. Aciz olmaqdan utanmadım. Boz şəhərdə anam təbiətin nəfəsini səmadan aldım. Azla yetinməyi bacardım. Hələ də bir doğmam varmı, yoxmu deyə narahat olmadım. Ehtiyacım olanları çağırmadım, arzuladım. Necəsə özləri gəldi. Ehtiyacı olanlardan qaçmadım. Çətin günlərdə yuvasız, pulsuz, ac qalmaqdan qorxmadım. Kimsəsiz olmayım deyə sevmədiyim adamlara sığınmadım. Qınaqlara tənzimləmədim yaşam tərzimi, tərifə hesablamadım savablarımı, günahlarımın üzünə durmadım, tövbə ilə tumarlayıb könlünü aldım. Yaşadığım bahalı evdə də, kasıb evdə də ən sevdiyim yer pəncərə önü oldu. Ömrün hər otağında içindəki mənzərədən rahatlıq tapdım. Əlbət bezdiyim də oldu, üsyan etdiyim də. Amma hər dəfə qoluna girib başımı çiyninə söykədiyim ümidim oldu. Məyusluğu illərlə yenən sevinclərim məni inandırdı. Mən inandım, inandırıram, siz də inanın. Hər şey yaxşı olacaq.